Videonu izləməzdən əvvəl kanalımıza dəstək üçün abunə olmağı və videonu bəyənməyi xahiş edirik. Ağsu rayon icra hakimiyyətinin başçısı Vahid Tağıyevin dünyasını dəyişməsi ilə bağlı məlumat yalandı. Bu barədə trendə icra başçısının müalicə aldığı tibb müəssisəsindən məlumat verilib. Müəssisədən qeyd ediblər ki, Vahid Tağıyev hazırda tibb müəssisəsində müalicəsini davam etdirir. İcra başçısının vəziyyəti ağırdır, amma onun dünyasının dəyişməsi ilə bağlı məlumat yalandı, deyə